Deməli, Nərgiz xanımın üzünə. Baldız Ayşə xanım. 18 saylı kataloqumuzun hədiyyəsi olan Beauty. Bulur krem, bulur. Beauty Love seriyasından bulur krem. Baxın, üzün əvvəlcə toniklə təmizləmişik. Kremi vurduqdan sonra selfie şəkli çəkdirəcək. Hə, mütləq. Çox qəşək, yumuşaq yayılır. Uşaq dərisi kimi olur. Hə, körpə dərisi kimi. Hörmətli izləyicilər, məsləhətçilər, məsləhətçilər şəbəkəsinə dəvət edə bilərlər yeni məsləhətçiləri. Əgər izləyicilərimiz də, əgər Fabrilikdə qeydiyyata deyilsə, Fabrilikə qeydiyyata düşüb 29 dekabr tarixinə qədər, 29 dekabr tarixinə qədər qeydiyyata düşdükdən sonra 50 manat 99 qəpik kataloq qiymətinə sifariş yerləşdirib, 42 manat pul ödəməklə cəmi. Baxın, kataloqun hardasa endirimdə olanda elə 22 manat olur bu məhsul. Bu məhsulu pulsuz əldə edə bilərlər növbəti kataloqun sifarişində. Bunda da dəyişiklik verir insanın. Bəli. Çox yumuşaq gedir hələ, elə bilirəm yaxşı yayılmır, amma yayılıb daha çox yumuşaqlıqdan çox. İndi özünüz əlinizi vurun üzünüzə, qəşən yumuşaqlığı. Hə, çox gözəl, çox gözəl. Mən öz əlim belə körpə dərsi oldu. Barmağıma toxun. Güzgünüz var, balaca. Şipşirin Nərgiz xanım. Qəşən gedir, biraz da qəşərləşdi. Qəşərləşdi.